Miskin sözü ərəbcədə olan məsəkə və səkənə sözlərinin birləşməsidir. Bu iki sözlə miskin sözü əmələ gəlir və bu söz hər hansı bir çətin vəziyyətdə ilişib qalan insanlara deyilir. Miskin heç də kasıb insanlar demək deyil. Bunun üçün ərəbcədə fərqli sözlər var. Məsələn, ərəbcədə fuqara sözü var ki, kasıblar üçün işlədilir. Halbuki miskin daha dərin bir mənaya sahibdir. Miskin sözünün mənası öz-özünə belə maddi vəziyyətində, sosial vəziyyətlərində ya da hansısa problemində yardım edə bilməyən kəs deməkdir. Məsələn, taksi sürücüsü işləyən birini düşünün. Sürücülüklə məşğul olaraq ailəsini bu işdən gələn gəlirlə dolandırır. Bir müddət sonra bu adamın gözü zəifləməyə başlayır. Məcburi əməliyyat olunur və beləcə artıq o qanuni olaraq kör sayılır və artıq o sürücülüyə yararsız olur. Bununla da o çətin vəziyyətə düşür, evə gəlir gətirə bilmir. Artıq onun edə biləcəyi bir şey yoxdur. Çünki bu iş onun pul əldə etmək üçün yeganə yoluydu. O bir dilənçi deyil, o kasıb da deyil, amma çətin vəziyyətə düşmüşdür. Məsələn, elə insanlar var ki, onlar cavan yaşda həyatlarını idarə edə bilirdilər. Ancaq yaşlandıqda verilən təqaüd onlara bəs etmir, ehtiyaclarını ödəmir. Onlar bazara belə gedə bilmirlər, çətin vəziyyətdədirlər. Onlar o yaşda deyillər ki, gedib yeni bir iş tapsınlar. Yəni, bunu artıq bacarmırlar. Bu reallıqdır ki, bizim ətrafımızda bu vəziyyətlərə düşənlər var. Uşaqları olan dul analar var ki, onlar uşaqlarının qeydinə qalmalıdırlar, amma uşaqlarına baxa bilmirlər. Çünki əgər uşaqlara baxsalar, gedib iş tapa bilməyəcəklər. Əgər iş tapıb işləsələr, uşaqlarına diqqət yetirə bilməyəcəklər, çünki onlar hələ çox balacadırlar. Onlara kömək edə biləcək yaxınları, ailələri yoxdur. Məhz bu insanlar miskin adlanırlar. Onlar çətin vəziyyətdədirlər, özlərinə belə kömək edə bilmirlər. Demək olar ki, hər tərəfdən bağlanıblar və onlar nə edəcəklərini bilmirlər. Allah Azzə və Cəllə də İsra surəsi 26-cı ayədə deyir ki, bu insanların haqqını verin. Əlbəttə ki, bu ayədə ilk öncə qohum əqraba gəlir. Öncə biz öz ailəmizə, qohumlarımıza kömək etməliyik. Bundan sonra cəmiyyətdə kimin köməyə ehtiyacı varsa, onlara yardım etməliyik. Ancaq problem budur ki, biz onları necə tanıyıb biləcəyik? Biz necə biləcəyik ki, bizim qonşuluğumuzda, şəhərimizdə, rayonumuzda belə problemləri olan insanlar var? Necə edək? Biz bir-birimizi tanımasaq, bir-birimizin ailələrini də tanımayacağıq. Biz cümə namazlarından sonra insanlara sıxıcı şəkildə Əssəlamu aleykum deyib eləcə getməməliyik. Əksinə, bir-birimizi tanımağa çalışıb dostlar olmalıyıq. Bizim ailələrimiz bir-birlərini tanımalıdırlar. Bundan sonra artıq biz bir cəmiyyət ola bilərik. Beləcə artıq kiminsə problemi varsa, onlar dilənçilik etməyə ehtiyac duymayacaqlar. Onlara məscidlərin qarşısında durub əllərini açmaqlarına ehtiyac qalmayacaq. Çünki biz bu haqda artıq bilmiş olacağıq. Biz kimin işini itirdiyini, işdən qovulduğunu, kimin xəstələndiyini və s. bilmiş olacağıq. Biz kiminsə bahalı dərman xərclərini bilmiş olacağıq. Biz bunları bilərək, onları gizli şəkildə yardım da edə bilərik. Bu, əsl cəmiyyətin özüdür. Əslində cəmiyyət bu şəkildə olmalıdır. Bizim etməli olduğumuz şeylər budur. Peyğəmbərimizin buyurduğu, bir-birinizi sevmədikcə ifadəsinin mənasını bilmədən biz bu ayə ilə yaşaya bilmərik. Rasulullah sallallahu aleyhi və səlləm belə deyir, bir-birinizi sevmədikcə iman etmiş sayılmazsınız. Həmin hədisdəki əfşus sələm sözünün mənası salamı yayın deməkdir. Bəs nədir salamı yaymaq? Əssəlamu aleykum aleykumussəlam, yaxşı sən öz ayaqqablarını götür, mən də öz ayaqqablarımı götürüm sağ ol demək deyil bu. Bu əsl salam deyil. Əsl salam bir-birinizlə tanış olub, bir-birinizi tanımağa çalışmağınız deməkdir. Demək istənən bax budur. Bundan sonra kimin miskin olduğunu bilməyə çalışırsan. Ayədəki növbəti termin isə vəbnəs-səbilin sözüdür. Bu söz ərəbcədə yolun oğlu deməkdir. Ərəb dilində ifadə olaraq tərcümədə bu mənanı verir. Ancaq buradakı oğul sözü bir kimsənin nə iləsə bağlı olduğunu bildirmək məqsədi ilə istifadə olunmuşdur. Başqa sözlə desək, elə insanlar var ki, daima səyahətdə olurlar. Bir yerdə uzun müddətli yaşaya bilmirlər. Bu cür insanlar daha çox qədimdə olurdular. Onlar daim səyahət edir və bir yerdə uzunca qala bilmirdilər. Bu cür insanların bir növü əl-müsafir adlanırlar. Hansı ki, daim səyahət edir, şəhərləri gəzirlər. Digərləri isə vəbnəs-səbildir ki, onların qalacaq evləri yoxdur. Onlar küçələrdə bir yerdə ya da kiminsə evində günlük yaşayırlar. Çünki onlar çox dəhşətli bir vəziyyətdədirlər ki, daimi qalacaqları bir yerləri yoxdur. Biz cəmiyyətdəki bu cür insanları tapmalıyıq və onlara kömək etmək üçün çalışmalıyıq. Məsələn, uzaqda yaşayan qohumlarınızdan biri sənə zəng edir və deyir ki, qardaş, bir az işlərimiz var, olarmı ki, bizim uşaqlar bir neçə həftəliyinə sizdə qalsın. Amma bu sənin üçün uyğun deyil, çünki sənin öz ailən var və etməli olduğun başqa öz işlərin var. Onlar isə, biz bir neçə həftəliyinə sizdə qala bilərikmi deyə soruşurlar.
Açığı biz bilməliyik ki, bu şey onların haqqıdır. Onların bu ehtiyac içində olduğu zamanlarda sənin evin yalnız sənin evin olmur. Allaha görə bu evin bir hissəsi onların haqqıdır və onlara ödənilməlidir. Bəli, bu onların haqqıdır. Qardaş, biz çox məşğuluq və bilmirəm mən bunu edə bilərəmmi? Deyə bilməzsən. Mən sənə bir iki otelin nömrəsini verim, gəl oradan otaq tapaq sənə, deyə bilməzsən. Xeyr, belə deyə bilməzsən. Və biz belə anlarda bu cür insanlara qarşı əl açıq davranmalıyıq, onlara yer verməliyik. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.